Türkiyədə meşə yanğınları ilə bağlı son vəziyyətə nəzər salaq. Qardaş ölkədə əksər yanğınlar nəzarət altına alınıb. Bununla belə hələ də yanğının yayıldığı ərazilər var. Bu arada Antalya'da təbiəti sevənlər meşə yanğınları zonasında heyvanları aç qoymamağa çalışır. Türkiyədə günlərdir davam edən 270 yanğından 268-i nəzarət altındadır. Kənd və Meşə Təsərrüfatı Naziri Bəkir Paçdəmirli qeyd edib ki, indi bu ərazilərdə soyutma işləri davam etdirilir. Yanğınların söndürülməsi ilə bağlı 10 günün bəzi statistik rəqəmləri də açıqlanıb. Türkiyənin Antalya və Muğla əyalətlərində 29 iyuldan 7 avqust tarixlərinə dək meşə yanğınlarının söndürülməsi istiqamətində görülən işlər zamanı təyyarələr 19.140 uçuş həyata keçirərək yanğınlar üzərinə 75.000 ton su töküb. Xüsusilə 10 gün ərzində Antalya'da təyyarə və vertolyotlar 8.744 uçuş həyata keçirib. Eyni zamanda 7.528 uçuş vertolyotla 1.216 uçuş təyyarə ilə həyata keçirilib. Şəhərdəki yanğınların söndürülməsi üçün 35.410 ton su sərf olunub. Muğlanın Milas və Köyceğiz rayonlarında isə yanğın söndürmə işləri davam edir. Ankaranın Beypazarı, Güdül və Nallıhan rayonlarında meşəli ərazilərə giriş sentyabrın 15-nə dək qadağan edilib. Bu barədə Ankara Valiliyi məlumat yayıb. Bu qərar meşə yanğınlarının qarşısının alınması məqsədi ilə verilib. Bu arada humanist təşəbbüslərin də ardı arası kəsilmir. Təbiəti sevərlər Antalya vilayətinin İbradı bölgəsində meşə yanğınları zonasında vəhşi atlar üçün yem aparırlar. Bölgədəki çöl atlarının sayı 1500-ə yaxın olduğu bildirilir. Anadolu Agentliyinin pilotsuz uçuş aparatları havadan yabanı atları qeydə almağa müvəffəq olub. Nigar Əhmədova, Heydər Məmmədov, ATV Xəbər.